Avropa İttifaqının üzvləri Rusiyanın dondurulmuş aktivlərindən əldə edilən gəlirin 90%-nin Ukraynanın hərbi ehtiyacları üçün istifadə edilməsi ilə bağlı razılığa gəlib. Bu barədə Almaniya kansleri Olaf Scholz Latviya, Litva və Estoniyanın baş nazirləri ilə birgə mətbuat konfransında məlumat verib. Hökumət başçısı həmçinin bəyan edib ki, Avropa İttifaqı Ukraynanı dəstəkləmək üçün istənilən imkandan istifadə etməkdə qərarlıdır. Wir haben im Übrigen einen Konsens in Europa. Rusiyanın dondurulmuş aktivlərindən əldə edilən gəlirlərin istifadəsi ilə bağlı Avropada konsensus əldə olunub. Bu, ildə bir neçə milyard təşkil edir. Biz həmçinin razılığa gəlmişik ki, vəsaitin təxminən 90%-ni Ukraynanın müdafiə məqsədləri üçün istifadə edək.